Yəni demək istəyirəm ki, bu direktorla Allahın da bacarması, heç kəsin gücü çatmır. Bu direktor öz başından biridir, öz başından təkidir, öz başından öpürmür. Bu direktor fond pulunun hesabına day nələr qazanmadı. Mənə bu yoxlama polis göndərdi bu yoxlama üstündə. Yoxlama işin xəbəri olmadan direktorun otağından götürdüm çıxmaradan. 5. Deyim ki, yoxlama işin nə olsun, hər yeri göstərim daha. Həndəsi var, düzgüz ağlının həndəsi prezidentini göstəriblər, gör necə. Bunların hamısı mən zəhmət çəkib uşaq öyrətmişəm, qanın bahasına, qanın bahasında 4. Fond pulunun hesabına nələr qazanmadı bu direktor, fond pulunun hesabına. Dayı bu direktor nə Allahı tanıyır, nə Peyğəmbəri tanıyır, nə də ki. Ben bilmirəm, indi yenə də fond pulu yığır, yığmır, bəlkə də indi təcək gələn nazirdən qorxar deyə bilmərəm. Çox alçaq qadındır, çox. Çox şərəfsiz, alçaq, vicdansız, hər cür sifət var onda, oğlum, hər cür sifət var, hər cür sifət var. Bildin? Mən prosto çox yazığım gəlir ki, Allah onun axırını xeyriyəcə alasın ki, o belə, bilirsiniz nə qədər navastrolikası var, nə qədər villası var. Ancaq bu 240-ın sayını, gələndə bir həsirliyim Məhəmməd Yesiri. Bax, bu 9-cu mikroyana girəcəyində var, Neynaş adlı evlənin qabağında. Orada narkozun binası var, köynə bina, 9 mərtəbəli. Yəni də 16 mərtəbəli bina. Orada da evi var, orada da evi var. İkisi də xaltacılarının binasıdır. Sonra özü olur, Ayna Sultanova gedən yerdə bu Xatirə İslam olur ya o binada. Xatirə İslam var, həmin o sarı binada. Navastrolikası var, 5 otağı var. Sonra Papayanın körpüsünə çatar çatmadan Navastrolika var, orada var 3 otağı var. Boşum, mənim binanın 5 dənə Navastrolikası var. 2 oğlu var, hər oğlanın 2-2 Navastrolikası var, özünün də 2 dənə Navastrolikası var. Şeydə Fatmədə bağı var, nə bilmədim, Noxanda bağı var, haradan, buna sual verəndə sən kim üyücən? Kimsən axı sən, kimsən? Cındır, müsibətdir, Kərbəla, cındır. Allahın da olsun, biz dərsədə gəldik ki, bu Ovid Universiteti qutarıbdır, bu qadının əlində bir dənə, əmək yürüs, mürüs partosu yoxdur. Sonra başladı məktəbə alverxanaya döndərmək, bu. Bir də görmüş, oturmuş o otaqda gəldi ki, siz hamı bacarın, götürün ceyliyin, nədir, paltarları satın. Ama nə paltarı satan? Kriçadı yubqa, ax köynək, kriçadı qolları, ağlaş, mütəhər, əcaib bürüm kostüm. Ay, İsmə Məlmə, bəlkən birinin yoxudur, biri imkanı yoxdur, mən hardan gətirin bunları satım. Birinci il açıq özgə dövsün, o psikolarımı düzdün qoşdu, anam dedi, bu əsəblənmədi, daha bu gəlirdi, bu otoğalım gəlir, Allah bunun axını xeyir edersin, götürdüm, verdim. Hə. Pulunu da. İkinci də özür dadandı ki, dolmaya, o da bir gün olmaya. Ya, verdi də, verəcək bu özür, qorxacaq verəcək. İkinci vermədi. O verməyən, bu vermək. Bu adam 94-dən bir yana məndən düşünüşdü. O 96-97-ci ildə Misir Mərdanov, mən bir dəfə mamamla getdim onun qabılına, Misir Mərdanov buna xəbərdarlıq elədi. 16 uşaqla məni sakroşengiyə salırdı. 16 uşaqla məni sakroşengiyə, Misir Mərdanov qayıtı harada görünüyor 16 uşaq, 4-cü sinif, sən sakroşengiyə salırsan, 4-cü sinif buraxılır sinifdə. Harada görür ki, sən onu sakroşengiyə salırsan. Sakroşenya çalırdı məni. Misir Mərdar ona dedi, get, ağlın başıma gəlmirsən, deyəsən. Bu qır verildi ona, xəbərdarlıq eləndi. Bax, bu şəkillərdir. Gördüyün bu uşaqların şəkilləri nə deməkdir? Deməli, bizdə 4 buraxılış müəllimə idi. Bir vardı, 5 nəfər. Bir nəfər də elə bil ki, 4-cü sinifin axırında hər sinifdən biraz yığdı, 5000 manat aldı o Rayan müəllimədən. Rayan müəllimədə baxça müəlliməsi idi. Oldu ibtidai sinif müəlliməsi. Rayan müəllimədən də götürdü. Edi o bizim hərəmizdən böyük uşaq götürdü. Beşən. İndi axı arxayın 4 sənə keçmə müəllimə. Gələn 1-ci sinifdə 125-130 uşaq olacaq ki, sən təşkil edəsən ki, bu sinifi. Gəlir, neyin yer? Deməli, bizim hamımıza deyirdik ki, gedin qonşulardan zaten 6 yaş, 7 yaşa çatar çatmaz uşaqların sarısını alın. Belə bir bizə bir şey verildi. Şəxsi işlər verildi. Mənim uşağım metrikasını alırdı. Bir də anasının adına ərzə yani alırdı. Metrika anasının adı ərzə. Bir də ki, bax, bu şəxsi işi özümüz doldururduq. Çox tutardıq. Bax, belə uşağın şəklində belə çəkirdik. Deməli, oldu 20-30 dənə belə tapırdıq, yürüdü. Bir dənə sinif oldu. Normal oldu. Orşa da gedir sentyabr üçün. 125 uşaq. Axı 125 uşaq yoxdur. Sinifdə 18-17 uşaqdır. Gələ önləri hansı müəllimə aparır ki, Esmirənin cibinə pul basır. O uşağın müəllimənin sinifində olur 25 uşaq. Axı, yenə də ikinci sinif uşaq gəlir axı. Gələndə uşaqların sayı artır. Deməli, şəkil müəllimə gedib pul vermirdi. Mən gözləyirdim, mənim adıma gələn uşaqları mənə vermirdi. Müəllimələr, uşaqlara, valideynlər dedi, şəkil müəllim başı xarabdır. Psixoloji durumu yerindədir. Bu adam, bax, belə saxtakarı. Bu hamısı mənim onun şəxsi yerindən götürmüşəm. Bu hamısı orijinallardır. Görsün ki, oğlum şəkillər, uşağın öz şəkildir. Bax, bunlar 7-8-10 dənə uşağın şəxsiyyət işidir.
Bunlar üçün mənim üçün polis göndərdi üstümə. Dedim polis göndərmirsən, sən harinə göndərsən göndər. Heç vecimə də almıram. Get haraş gelsin elə. Polisə dedim ki, sən mən ailəmi qataram bir-birinə. Vurub özümü öldürürəm, səni də tuturaram. O uçaskov o gedən getdi. Məktəbin uçaskovusu idi, o gedən getdi.